Düşmən torpağında at oynadandan sanki gedib din imanım, qafanım. Tərlanlar məskəni sara qalandan donub elə bil ki damarda qanım. Unutmaram səni, doğma qafanım. Səndə gördük etibarı ilqarı, itirdik ən əziz dövləti varı. Kaş bir də gələydik qoynuna sarı. Sən mənim ürəyim, sən mənim canım, hər an yadımdasan, doğma qafanım. Qovuşmadı, gözləsə də müsalı, çoxu getdi, əli sənə uzalı. Ürək yanır, qəbul etmir bu halı, yağını yandırsın ahım fəqanım, bizi ayrı saldı doğma qafanım. Ötsə neçə fəsil, keçsə neçə il, könlüm o yerlərdən heç dönən deyil. Şəlaləsi ağ duvaqdır elə bil, saldıqca yadıma coşur ilhamım. Unutmaram səni, doğma qafanım. Xainləri düşsün dərdə möhnətə, bizi həsrət qoydu elə cənnətə. Gələ bilməsəm də mən ziyarətə, xəyalınla keçir mənim hər anım. Unutmaram səni, doğma qafanım. Kaş yenidən zəmanəmiz düzələ, ey təzədən qaydaq ilkə həzələ. Tay tapmadım sənin kimi gözələ, mən necə gizlədim, mən necə danım. Cənnət cuşəsi sən, doğma qafanım. Bağından ayrılan qərib güləm mən, saz üstündə sızıldayan teləm mən. Pərvanəyəm, o yerlərə gələm mən, arzumdur ki qucağında öləm mən. Sən ol son mənzilim, ol son ünvanım, mənim ana yurdum, doğma qafanım. Unutmaram səni, doğma qafanım. Hər an yadımdasan, doğma qafanım, doğma qafanım, doğma qafanım.